Selam hürmetli dinleyiciler. Bugün biz sizinle Windows 10'a Kasperi yazırıq. Bunun için ne edilmeli? Demek internete daxil olub kasperi.ru saytına daxil olub ve burada biz demeli Skatchat yerine getirik ve Skatchat yerinde Kaspersky internet security var. Öz seçim edirik. Kaspersky Total Security seçim edirik. Kaspersky Antivirus. Ben bunu edirim. Bu Mac için de internet security. Bu da Android telefonlar için. Şimdi bir söz diyeyim size. Skatchat eləyəndə balaca bir file olur. Tam ki bu belə bir file. Bunun üstünə vurduqda DALI vs. Sonra gedir. Ben de 170 MB hazırda Skatchat eləyir. Onun sonra ustanovkası başlayacağım. İndi isə başlayacağım. Bu elə vaxt olur ki, biz itiririk, açar bizə lazım olur. Məsəl üçün, mənə açar lazımdır. Eğer açar lazımdırsa, mən Kasper'in qeydiyyatını geçirəm. Bu haqda bizdə videoda var. Kompüterlər haqqında baxın. Kanal playlistdə məndə görəcəksiniz. Deməli burada nədir? Deməli biz köçürtməmişdən və bizə dilə domu lazımdır ev üçün. Bu biznes üçündür. Bu da yəni böyük biznes, bu da balaca biznes. Biz də ev üçündür. Problem versiyası var. Problem versiyası mən bunu seçirəm. Gəlin sizə bir söz deyim ki, internet security-nin açarı məsəl üçün Kasper'in açarı ayrı-ayrı da. Ha, siz dükandan Kasper antivirusu açarını alarsınız ama sizdə evdə internet security olar. Onda o getməyəcək. Ona görə də biz burada deməli ki, gəlib bunu biz ne eləməliyik? Açar pozub bunu yazmalıyıq. Bu versiyasını ki, açar bizdə odursa. Amma birinci problem versiyaya köçürdürük. Problem versiyası deməli nədir? 30 gün bizə vaxt verir. 30 gün ərzində biz seçim eləyə bilərik. 30 gün ərzində biz sizinlə seçim elədikdə Skatchat verdim problem versiyası. Ha, burada məndə çıxdı. Bir dəqiqə. Problem versiya. Açım yeni klatkada. Burada və burada belə Skatchat verdi. Yəni Sakranet və yaxud da Sakranet eləmir. Yəni biz də seçim eləməliyik. İndi hala da mən bunu Sakranet eləmirəm. Burada antivirus haqqında da açdım yəni klatkada. Baxanda burada da problem versiya var. Köçüdür. Burada deməli yox, standart Windows'a gedir, yəni göstərir. Ola bilər ki, məsəl üçün bunu biz köçürdəndə, məsəl internet security-ni köçürdəndə. Deməli bir dəqiqə burada baxırıq biz. Bizə lazım olan Windows üçün götürürük, Android üçün və yaxud da Mac üçün, iOS üçün və s. İndi isə gəlin sizə bir söz öyrədim. Əgər kiminizin tam imkanı yoxdursa, nədir eləyə bilər? Vaxt uzatmaq üçün hər il. Hər il məsələn bunu köçürdər, ustanovka eləyər, probnu versiyanı 30 gün. Yəni abnavit olunur, probnu versiya doğrusu versiya kimi də açar oldu olmadı. Sadəcə odur ki, yəni siz orada 30 gün olursunuz. Yəni sonra isə qutarandan sonra kompüteri yoxlanışa qoy, proverkaya təzdən pozur antivirusu və təzdən bovisini yazır. Məsələn, Kasper Total Security-ni və beləncə təsəvvürün 1, 2, 3, 90 gün artıq qazanacaq, yəni pozub yazsa. Bundan əlavə bizdə otaq olur, liçni kabinet deyirlər, vaydı liçni kabinet, yuxarıda silikonu görürsünüz. Burada daxil olduqda bizdə əgər qeydiyyatın keçmişiksə açar olur və açar qalır, bizdə bu açardan istifadə edirik. İndi pauzanı basın mı? Deməli bundan sonra finish olur, start antivirus, mən qoyuram başlasın. Biz burada deməli ingilis dilində çıxdı, yəni ingilis dilində ustanovka elədim. Burada isə saytdə rus dilində daxil olmuşsa, sizdə götürdüyünüz antivirus avtomatik rus dilində ustanovka olacaq, yuxarıda fikir verin. Sadəcə mən liçini kabinetə girdim, o ingilis dilində idi, bir də vaxt. Yəni sərf eləyib, yəni vaxt sərf eləyib, necə deyim, vaxtımı töz öldürüb dəzdən mucit eləmədim ki, rus dilində girim, ona görə standart olaraq köçüddüm. Quick
to application fee continue. Continue koyak göre nedir? You file a protection before HSBC next. Burada ben vastanavi deliyorum ona göre. Yani ben de branch liste standart olarak su kurtardı. Instant report. You have connection to my access. Aha, temelde onun keyboard vesaire. Temelde ben de bakak. Fikir verin için ya geldi çıktı. Bu kadar baktım. Şimdi ise biz burada my setting. Abnavit koyalım. Yani yenilensin sonra ise biz bakarız yani. Evet, demeli biz stanovka eledik. Dikkatinize göre çok sağ olun. Gelen videolara gider like vurun. Kanalımıza yazılın. Helalik.